hoş gördü. Səbirsizliklə gözlədim. Daha doğrusu, hər birimizin gözlədiyi gün nəhayət ki, gəlib çatdı. Yay tətili başladı. Bu tətil mənim ən çox sevdiyim andır. Ona görə yox ki, mən dərs oxumağı sevmirəm. Əksinə, mən bu yay 5-ci sinifi bitirib 6-cı sinifə keçirəm. Dərs oxumağı, məktəbi çox sevirəm. Odur ki, bu tətili səmərəli və faydalı keçirməliyəm. Tətil müddətində çoxlu yerlər gəzməli, gördüklərim, eşitdiklərimi yazmalı və tanış olduğum uşaqlarla dostluğumu daha da möhkəmləndirmək niyyətindəyim. Bəs siz necə dostlar? Tətili necə keçirmək fikrindəsiniz? Mən Azərbaycanda müxtəlif yerlər gəzmək, maraqlı yerləri görmək istəyirəm və orada özümə çoxlu dostlarım tanış etmək istəyirəm və orada ən çox xoşlanım hobbilərlə məşğul olmaq istəyirəm. Mən yayda Türkiyədə Antalya'ya getmək istəyirəm. Türkiyədə isə Hovuzda şimmək arzusundayım. Mən yay tətili ərzində Azərbaycanın gözəl güşələrini gəzmək və bədii ədəbiyyatla məşğul olmaq istəyirəm. Öz özlüyümüzdə gəlin tətili hiss etməyə çalışaq. Təsəvvür edin ki, tətildir. Gözlərinizi bağlayın və nə etmək istədiyinizi düşünün. Bu sual bir neçə dostuma, hətta valideynlərimə verəndə müxtəlif cavablar aldım. Kimisi oxumaq istədi, kimisi dənizdə olmaq istədi, bəziləri hobbisi olan işi işləmək istədi. Amma ən çoxları dincəlmək, həm də əyləncəli şəkildə dincəlmək istədiyini bildirdi. Elə mən də fikirləşirəm ki, dincəlmək hər birimizin haqqıdır. Həmçinin də oyunlar oynayıb əylənmək. Ona görə də bu mövsümdə olan son günümü sizinlə birlikdə əylənərək keçirmək istədim. Amma əvvəlcə oyunda iştirak edəcək dostlarımızı izləyicilərimiz yaxından tanımalıdır. Odur ki, buyurun, özünüzü təqdim edin. Mən Gəncə şəhərində Mirzə Abbas Abbaszadə adına olan 20 nömrəli tam orta məktəbin 4+3 sinif şagirdi İbrahim Xəcəyəm. Gələcəkdə həkim olmaq istəyirəm. Mən Gəncə şəhərində Mirzə Abbas Abbaszadə adına 20 sali tam orta məktəbin 4C sinif şagirdi Abbas Abbaszadə böyüyəndə həkim olmaq istəyirəm. Mən Xəcəyə Murad, Mirzə Abbas Abbaszadə adına 20 nömrəli tam orta məktəbin 4-cü sinifində oxuyuram. Böyüyəndə arzum polis olmaqdır. Mən Mirzə Abbas Abbaszadə adına 20 nömrəli tam orta məktəbdə 4-cü sinif şagirdi İsayev Fatmiyə Zəhra böyüyəndə idman müəlliməsi olmaq istəyirəm. Mən Gəncə şəhəri Mirzə Abbas Abbaszadə adına 20 nömrəli tam orta məktəbin 4-cü sinifində oxuyan Kərimova Brilliantam böyüyəndə hüquqşünas olmaq istəyirəm. Mən Gəncə şəhəri Mirzə Abbas Abbaszadə adına 20 nömrəli tam orta məktəbin 4C sinif şagirdi Nağiyev Əkbərim. Böyüyəndə arzum mühəndis olmaqdır. Mən Zeyf Tahir Mirzə Abbas Abbaszadə adına 20 sali məktəbdə oxuyuram və böyüyəndə arzum polis olmaqdır. Mən Mirzə Abbas Abbaszadə adına tam orta məktəbin 4C sinif şagirdi Sadıqova Sürəyyəyəm. Böyüyəndə həkim olmaq istəyirəm. Mən Gəncə şəhəri Mirzə Abbas Abbaszadə adına 20 nömrəli tam orta məktəbin 4C şagirdim. Adım Quleyev Xəzər. Böyüyəndə mən müəllim olmaq istəyirəm. Mən Gəncə şəhəri Mirzə Abbas Abbaszadə adına 20 nömrəli tam orta məktəbin 4C sinif şagirdi Hacıyev Aliməm. Böyüyəndə həkim olmaq istəyirəm. Mən oyunların adlarını sadalayacağam. Və kim hansı oyunda xoşlayır, yəni iştirak etmək istəyirsə seçimini etsin. Deməli, ilk olaraq basketbol oynayacağıq, sonra oğlanların ən sevdiyi futbol oyunu gəlir, ardından ip atlama, turnikdən dartılma və kəndi dartma oyunumuz olacaq. Urra! Bəli, urra! Bilirəm ki, oyunlarımız dostlarımız tərəfindən sevilir. Bura gələn dostlarımızın bir çoxu oyunları efirdən izlədiyi üçün də qaydaları mükəmməl bilir və oyunu asanlıqla yerinə yetirir. Bu gündə günümüzü maraqlı və əyləncəli edəcəyinizə əminəm. Odur ki, hazırsınızsa, əyləncə zamanıdır. Bəli! Basketbol oyununda kim iştirak edəcəksə diqqəti məndə olsun. Siz gördüyünüz bu səbətdən topları keçirtməlisiniz. Bir topa 5 xal verəm və deyirəm ki, xal qazanmaq öz əlinizdədir. Ancaq siz bu xalı 3 dəqiqə ərzində qazanmalısınız. Yəni, vaxt bitənə qədər səbətdən top keçirdə bildiniz, bildiniz. Yox, əgər keçirdə bilməsəniz,
oyunu xal qazanmadan bitirəcəksiniz. Aydındır? Bəli. Elə isə vaxt getsin.
uşaqlar, gördüyünüz dostumuz vaxtdan gözəl istifadə etdi və 3 dəqiqə ərzində səbətdən 6 top keçirdi. Bir top 5 xal olduğundan Günəş komandası bu oyunda 30 xal qazandı. Bir daha təbrik edirəm. Buyurun yerlərinizə. Mən də keçid alım. Dostlarımızın bir çoxunun ən sevdiyi və sevərək yerini edirdiyi oyuna. Turnikdən dartınmaqla siz komandanızda 50 xal qazandıracaqsınız. Amma bu oyun düz 3 dəqiqə ərzində davam edəcək. Bu vaxt ərzində əllərinizi və ayaqlarınızı turnikdən buraxmamalısınız. Qaydalarımız elə çətin deyil. Ümumiyyətlə, bura gələn dostlarımız hər zaman qalib gəlməyi bacarırlar. İnanıram ki, siz də dalınacaq. Odur ki, yubanmadan oyuna keçid alıram. Komandalarımız bərabər xal qazandığı anda hər iki komandamızı da təbrik edirəm. 50 xal qazandığımız üçün. Mən isə keçid alım sizə xal qazandıra biləcək digər oyunumuza. Üçüncü oyunumuzda dostlarımız 3 dəqiqə ərzində ip atlayacaqlar. Mən atladığımız ipləri sayacağım və vaxt bitdi deyənə qədər oyun davam edəcək.
sonda hansı komandanın iştirakçısı daha çox ip atılmağı bacarsa 40 xal qazanacaq. Aydındır? Bəli. Elə isə oyun zamanı. Yorğunluqdan dostlarıma çatmadı deyəsən. Fuaqlar, deyirəm ki, bu oyunun qalbi sizsiniz. Yəni 40 hal sizindir. Günəş komandasını bir daha təbrik edirəm. Siz isə heç üzülməyin, ola bilsin ki, digər oyunda şansınız gətirdi. Bunu bilmək üçün keçin alaq 4-cü oyunumuza. Futbol oynayacaq. Elə istərdim, bu oyunu yerinə yetirəcək. Dostlarımız buyursun buraya. Hər biriniz qapıdan 10 top keçirtməlisiniz. Bir top 5 xaldır. Əgər qapıdan 10 top keçirtməyi bacarsanız, 50 xal qazanmaqla yanaşı, həm də finalda iştirak etmə şansı qazanacaqsınız.
Aferin dostlarıma. Gördüğünüz tufor kapını necə keçirdiler? Hər ikiniz də təbrik edirəm. Əli xal, hər iki komandanından. Yeeey! Buyurun, əyləşin, dincəlin. Çünki final çox yorucu, bir o qədər də maraqlı olacaq. Adətən finaldan sonra dostlarımız çox yorulurlar. Odur ki, hər iki komandaya da bol-bol uğurlar. Və finala gedirik. Kəndirlə dartmışsınız dostlar. Bəli. Bilirsiniz niyə bu sualı verdim? Bəli. Çünki indi kəndirlə dartınacaqsınız. Daha doğrusu bir komanda dartıb digər komandada olan bütün uşaqları öz tərəfinə çəkəcək. Qalib gəlib, biz sualı qazanmaq. Ən əsası da bu mövzündə olan sonuncu verilişimizin qalibi olmaq istəyirsinizsə, kəndirdən möhkəm yapışmalı və qarşındakı komandada olan bütün uşaqları öz tərəfinizə çəkməlisiniz. Bəli. Bu sizdə necə olacaq? Qalib kim olacaq? Ən əsaslı bunu bacara biləcəksinizmi? Deyə bilmərəm. Təkcə onu deyə bilərəm ki, yolun var. Başlayın.
Afərin uşaqlar, gördüyünüz kimi hər iki komandamızda çox yorulublar. Ancaq əvvəldə də dediyim kimi, halı komandada olan bütün uşaqları öz tərəfinə çəkən komanda qazanacaq. Beləliklə, 100 hal Günəş komandası! Təbrik edirəm dostlar sizə! Ayıldız komandası da bugün çox gözəl oyun nümayiş etdirdilər. Hər zaman deyirəm, qazanmaq əsas deyil. Əsas öyrənmək və öyrəndiklərini qarşındakına çatdıra bilməkdir. Məsələn, bu il ərzində olan bütün günümüz, eləcə də bu günümüz çox maraqlı keçdi. Güldük, əyləndik, yeri gəldi kədərləndik, küsdük, qalib olduq. Amma yenə də dost olmağı bacardıq. Gələn mövsümdə də izləyicilərimizin artacağı və verilişimizin bundan da maraqlı olacağı ümidi ilə sizdən ayrılırıq. Amma darıxmayın, yeni mövsümdə yenə də görüşünüzə gələcək. Xoş tətillər dostlar, görüşənə dək.